Buyurun, Bəli. gedin. Belə bir ana şeiri deyim. Sevə-sevə. Gəl başımı qoyum tumarla yenə. Yorğun dizin üçün darıxdım ana. Qayğımı çəkməkdən vədəsiz solan solğun üzün üçün darıxdım ana. Demədim ki yoxluğunla əy məni. Mən 5 alım, tərif eylə, öy məni. Səhvim üstə danla məni, döy məni. Doğru düzün üçün darıxdım ana. Uzun gecələri qalaraq oyaq, çəkdin keşiyimi bir əskər sayaq. De hardasan, de hardasan, ay könlümün həmdəmi, elə özün üçün darıxdım ana. Şirin sözün üçün darıxdım ana, darıxdım, darıxdım. Təşəkkürlər, təşəkkürlər. İnsanoğlu, insanoğlu demə dünya mənimdir. Əcəl başın üstünə alsa nə fayda? Ömür kərvanının yetibsə sonu, 100 cür həkim, loğman gəlsə nə fayda? Nadana çəkilən zəhmət hədərdir. Tanrım, tuş eyləmə bizə namərdi. Ürəyin çox isə kədəri dərdi, boşalsa nə fayda, dolsa nə fayda? Yoldan gileylənmə, yol səni yorsa, ayın xoş keçməsə, il səni yorsa, namərd acı sözlə qəlbini qırsa, verdiyi qaymaqsa, balsa nə fayda? Pərvanənin qəlbi vətən yaralı, dözə bilmir dağlarından aralı. Ürəkdə var isə dərdi məlalı. Ay Mikail bəy, ağlasa nə fayda, gülsə nə fayda, ağlasa nə fayda, gülsə nə fayda. Təşəkkürlər.